tam Halk Cəbhəsinin həmin qeyd elədiyim iqtisadi təsis konfransında bu məsələ ətrafında ciddi diskussiya edildi. Bir hissə deyildi ki, mütləq biz yazaq ki, biz SDR-dən ayrılmalı proqrama yazaq. Biz böyük müstəqil dövlət işlərini iddia nə öyrək prinsipçən? Statik bir deyir 20-dən sonra, bir deyir dərhal. Amma bunun əlində heç kəs deyil. Və bu qruplarla birləşməsi prosesi gedir. Konsensus yarandı burada. O, mən yazmışam, o çap olunubdur, qalıbdır, yəni bu sənət də ortada. Demək, Azərbaycanın dövlət suverenliyi haqqında Xalq Cəbhəsinin qruplarının qərarnaməsi. Orada yazılır ki, sadalanır 8, səhv eləmirəmsə, prinsip var, müstəqil dövlətin əlamətləri var. OBS-nin o dövrdəki sənədlərində, beynəlxalq yurtda müstəqil dövlətin dövlət edən atmutlar var. Yəni onun sənədlərindən tutmuş, hüquq suverenitetindən tutmuş, pulundan tutmuş, orucan suverenitetin o dövrdə, o dövrki sənədlərdə təxminən bir dən, yəni məlum olan sənədlərdə 8 əlamətin 8-i də salınır. Ki, Azərbaycan bu əlamətlərə malik olmalı. Və axırında qeyd olunur ki, ölkədə gedən islah proseslərin mənafeyi naminə bu gün Xalq Cəbhəsi demək, SDR-dən qəti şəkildə ayrılmaq məsələsini öz proqramına qoyun. Qalıb öz sənə deyirlər və arxasında da yazılıb, ki, əgər bu proseslər dayanacaqsa, yenidən qurma proseslər dayanacaqsa, Xalq Cəbhəsi Azərbaycan SDR-dən ayrılıb tam müstəqilliyi ortalığa qoyacaqdır. Və 90-cı il fevral ayının səhv eləmirəmsə, 5-i altında Ağdaşlar, Xalq Cəbhəsinin məclisi bu məsələyə qayıdır. Mən məruz eləmişəm. Bu məsələ ətrafında protokolları çap olundu. Həmin dövlət suverenliyi haqqında qətnamənin həmin bəndi demək ləğv edilibdi. İkinci yanvar hadirəndə artıq SDR rəhbərliyinin o islahatlar prosesindən tam kənara çəkilməsi qeyd olunaraq, yəni mən hər bəndi eləm bunu ki, Azərbaycanın SDR tərkibindən qəti şəkildə ayrılması, tam dövlət müstəqilliyi ideyası Xalq Cəbhəsinin proqram məsələyə qalındı. 90-cı il fevral ayının səhvləmizə 5-də Ağdaşlı mədəlisi. Yəni, bir, bu şəkildə aparılan ciddi bir iş idi. Və bu müstəqillik məsələsi. İkincisi, bu, demək, yenə bu məsələlərlə bağlı olaraq o məsələnin üzərinə qayıdıram və bir daha buna təkrar edirlər. Açığı, indi mənim bu test-test ideoloq deyil müəyyən mənada bizim tərəfə. Mən deyirəm, amma həqiqətən bir sistemin, bir siyasi hərəkatın ideologiyası, nəzəriyyəsi, planı, strategiyası, taktikası yoxdur. O söz şəklində, sənət şəklində, proqram şəklində, tezislər şəklində, elə deyilmi, konseptual bir formada, biçimdə ortalığa qoyulmuyor. Bax, o hərəkət deyil artıq. O artıq bağışda bir mənə qusda. 90-cı il... Dərinə gələk artıdır. Bu həftə dediyiniz 90-cı ilin fevralın 5-də cəhbə liderlərindən biri kimi, yoxsa Şaradepe deyəsən yaratmışdı da olur. Siz bilirsiniz ki, ara demək sözləri gəlir. Deməli, o zaman 90-cı ildə Cumhur Azərbaycan Demokratik Partisi yeri olunmamış. Yusuf Səməd oğlu idi, İsa Rəmbər, Rəmbər Tarif Məhəncə. Bəlkə düşən kimi bir görüldü onda. Mən bir baxın ki, siz Xalq Cəbhəsinin tarixini biraz zəngiyiniz. Təbii, təbii. Çünki bu mən yox, peşəkar tarixçilər, o zülhə hətta iqtidar yönlüyündür ki, tarixçilər tərəfindən də qərəzli şəkildə də olsa yazılıbdır. Hətta da situasiyalar. Şaradepe yaranmamış. Bir dəqiq, bir səbəb. Bu, Azərbaycan Xalq Cəbhəsi, əvvəla, 92-ci ilin dekabr ayına qədər Azərbaycan Xalq Cəbhəsi, sadəcə bunu umumi şəkildə yanaşma üzrə deyirəm sizə ki, Azərbaycan Xalq Cəbhəsi müxtəlif əşrafların, müxtəlif hətta sonradan partiyalar yaranmağa başlamışdı 92-ci ilə partiyaların üzvlərinin üzv olduğu bunun bir təşkilatı idi. Partiya orada həmsə olduğu yani, yani hətta bəzi doğulur da hədə üzv qaldı. Bir 92-ci ilin dekabr ayında Xalq Cəbhəsinin qurultayında ki orada səhvləmirəmsə elə Rəhim Qazi deyib sədrliyi eləyib. Sədrlərdən biri. Biri. Hə, yox, yox, sədrli görəmə o demək böyük tək sədrli. Rəhim bəyin topyamı çıxıb getdi. Bir də. Və orada Xalq Cəbhəsini başqa bir partiya qərar çıxır ki, Xalq Cəbhəsini üzvlüyü ilə digər partiyanın üzvü bir araya sığmaz. Bu da Müsavat Partiyasının yaranmasına əlaqə olmaqdır. Hesab edilən səhv qərarı idi. Amma böyük parıqdır bu qalıb, bu arada müxtəlif fikirlərə malik olmaq olar. Yəni, o vaxta qədər, yəni, əvvəla Xalq Cəbhəsində olmaq, digər partiyada olmaq, bu hərəkatın nizamnaməsinə, cəbhənin nizamnaməsinə və sənədlərinə zidd deyildir. Bu şey umumi tərəfdir. İndi mən gələrim sizə ki, 90-cı ilin yanvar hadisələrindən sonra, demək ki, Xalq Cəbhəsinin idarə heyətinin bir çox üzvləri, demək ya həbs olmuşdur, ya şəraitə keçmişlər. Demək, fevral ayının ikisində mən özüm iştirak edirəm, mümkün, bu da bizdə özümüzə çıxmırdı.
Fevral tutulmuş. Fevral ayının içinde. O da siz tutulmamıştınız, ihbar tutulmuştunuz. Yani cüzdü şerayet dediler. Ve onda bir grup, demek ki, halk cəhbəsinin mərdi yüzləri yığışıb, halk cəhbəsinin fövqəladə gizli toplantısını keçirmək barədə qərar vermişdilər. Fevralın ikisində. Səhvələmətə Fevralın ikisində. O qədər harada keçirilsin, Ağdaşda keçirilsin. Məsələn, yarım, o demək ki, Maraz köyü tam gizliydi, çünki belə bir iqtisadi lövbəlik olardı. Amma demək olar ki, Ağdaş halk cəhbəsinin qərargahında bu məclisi, demək ki, bu sesiyası keçirilib və həmin sesiyada da qeyd edilib bir çox məsələlərə baxılıbdır, o çap olunubdur. Mən sizin üçün maraqlıdır, çox maraqlıdır. Onun hərfi stenogramı çap olunur. O dövrdə çox mühüm, əhəmiyyətə malik olduğuna görə məclisdəki müzakirələr. Onun stenogramı çap olunur. Çünki orada 9, bu 20 yanvar hadisələrinə, ondan əvvəlki bu 8-9 konferansına münasibət edilir. Ona görə onlar çap olunur, məclislərdə olduğu kimi çap olunur, bilir. Sözümün səni bundan ibarət ki, yəni ora diqqət edilmək istəyirəm ki, bu demək məsələlərin bu şey qaldı deyən bunda deyir ki, ona qarşı münasibət o hadisələrlə bağlı ki, sonra mənfi münasibət yaranmışdı. O ondan bağlı deyildi. O vaxtda buyurubdu siz bilirsiniz. Niçin daha ki, həbsdən çıxandan sonra da müdafiə oldu xalq cəbhəsinin demək ki, məclisinin sessiyalarında. Bu həmin o milli qurtuluşla nə idi bu yaranmışdı. O 90-cı ildə. Yox, 90-cı ildə yanvar ayında. Yanvar. Yəni Ömrüvəz bəy doğulmuşdur. Məlum, məlum. Mən bilirəm. Siz də bilirsiniz o tarixi mən. Mən bilirəm. O yanvar ayının yanvar ayının təxminən 13-də elan olunmuşdur amma 9-da 10-da proses getmişdi. O prosesdə Rəhim Qaziyevin o prosesdə iştirakı ilə bağlı açıq şübhə yaranmışdı. Mən sizə xatırlada bilərəm çünki o dövrdə danışılan məsələlərdə deməli siz özünüz də iştirak eləmiş. Çünki onun yaradılması harda yaradılıbdı? Kimlər iştirakı ilə yaradılıbdı? Bir sözü sorun ona. Sonradan deyim. Burada mən üzər işləyəm deyib, həmin Oktyabr rayonunun o dövrdəkilə, indiki Qəsəman rayonunun xalq cəbhəsinin idarə heyətinin Padlazi Zizəmdə Respublika prokurorundan gedən o bir qadın idi. O orada ayın 5-də Ərəfəz bəy gəlmişdi şefli. Yanlarım işin. Bəli, qulaq. O orada gəlmiş səhər saat 7-yə kimi oturdu Ərəfəz bəy əvvəla başlandı. Etnik qruplardan ki həmin rəhmətli bəy vəfat edib. Bəli, bilirsən nə tərzdə? Burada onun haqqında bayaq əvvəldə dedik ki, ölüb getmiş adam haqqında təsdiq olunmayan ideya yarandı və mən də o dünyada onun üzü yanına keçəcəm. Söhbət oldu, mən onun haqqında heç nə demirəm. Və dedik ki, əvvəla etniklər haqqında çok pis fikirlər söylədi. Həmin dövrdə. Çox düz deyirəm. Bəli, sizin bəy etibar, mən onun məhkəmələr oldu. Məhkəmələrdə sizin bəy etibarın ifadələri var. Həmin ifadələr jurnalda çap olunubdur. Xalq cəbhəsinin jurnalında, stenoqramı. Yəni yazılıb maqnitofona ona çap olunubdur. Və nə siz, nə etibar Məhmədov bu vaxta qədər orada hansısa bir kəlməni götəri olmalı söz deməmiş. Və sizin ifadələriniz var ki, o milli şura necə yaranır? Yox, mən düz deyirəm, mən orada durub, bəyən istintafdə, KGB istintafında Əbülvəz bəy ortaya salmalıydı, səni salmalıydı. KGB istintafı da öldü, məhkəmə idi. Qulaq aç, mən məhkəmə nəyəm istəyir? Yox, orada sadalanıb, mən onu əla bilirəm, of. Qulaq aç, sən deyirsən şübhələ gələsin. Sözü danışmışsın. Mən danışıram, ona görə ki, mən o hadisələri ətraflı durub istintafa ifadə verməliyəm. Siz mərkəzi komitədə. Yox, mən demirəm ki, siz ona nə zaman başa düşmüsünüz? Mən söyləyəm də. Nevət kanallı? Hı. Siz? Bəli. Etibar Məhmədov? Bəli. Ayın da 9-da, mən sizin yazıcı salıq cəhbəyəm, zəhəm söhbət gəlir. Xalq cəhbəsinin yeni seçilmiş idarə heyətinin ilk iclası olub. 90-cı ildə. 90-cı ildə. 9-da. Rəhim Qaziyev gəlir bu iclasa. Desəm özü deyir, çünki bəyanat verir ki, mən bu idarə heyətini işləmək istəyirəm. Çarabayev şəxsində 7-ci zəl olsun. Mən bu heyətlə mənlə fikirlərim olur. Gəl, bunu mən burada işləmirəm, mən çıxıb gedirəm. Və ondan sonra Xalq Cəbhəsinin idarə heyətinin iclasına ayrım gedirəm, çünki hələ doğru gəlmir. Bilərəm ki. Xeyqəti yox. Ayrı. Və ayın deməli, 12-də ikinci iclasında bulan hamısının stopolları var. Rəhmətli Dilara xanımın əliyinə yetişdirilmiş. Demək, Əzəbəz bəy gəlir. İclasa idarə heyətində iştirak edib və məlumat verib ki, ona deyilmişdi ki, İqbal Məhmədov sizin tərəfinizlə, həm də bir də demək, tərəfinizlə, Nevətlə arası o qədər yəni, soyuq edib bəyim ki, belə bir razılıq əldə olmub ki, mən də bu məsələyə toxunmaz edib, sadəcə misal verirəm ki, o deyir ki, belə bir razılıq əldə olunub ki, ermənilərə qarşı mübarizəyə, Qarabağ mübarizəsi, güclüləndirilə bağlı Azərbaycan hökumətinin
ve xalq cəbhəsinin qüvvələrini, xayar cəbhəsinin qüvvələrini birləşdirmək üçün və bu işə cəlb etmək üçün belə bir qurum yaradılsın. Müdafiə şurası. Bəli, bir müdafiə şurası, dəyək qalb edək. Demək qurum yaradılsın.